Sən bil ki, sənin arxanda sənin müəllimin var. Bu göz yaşları elə deyil, uşaqlar. Elçinin göz yaşları hamımızın ürəyidir. Ona görə də hər zaman elçinin qayaq oluruq. Nə vaxt elçinin nə ihtiyacı olsa, mən müəlliməsi olaraq onun arxasındayım. Və bugün mən nə elədim? Elçinin bir istəyini yerinə yetirdim. Tamam. Elçinin atasının portretini çəkdim. Və ona hədiyyə edirəm. Öyrənsin. Elçiyə məqalarına xələtən quruluyum. Bizim tutmayacaq anlamaq yaxşı ayağını tərbiyəsi başlasın. Mən səni bir qapına təbrik edirəmişsə, belə bir atanın oğlusun. Bu bir fəxrdir. Hər kəsin atası var. Amma belə ata hər kəsdə yoxdur. Ona görə mən sənə fəxr eləməyi bir daha məsləhət bilirəm ki, sən fəxr elə atandan, sənin bir atan var, qəhrəman atan var və biz hamımız bunun üçün qürürdür. Rəsmi oxuduğum Bakı şəhəri 28 nömrəli tam orta məktəbin rəsm müəlliməsi Səkinə müəllimə çəkib. Səkinə müəllimədən xahiş elədim ki, atamın rəsmini çəksin. Səkinə müəllimə də sağ olsun, sözümü yerə salmayıb atamın rəsmini çəkdi. Buradan Səkinə müəlliməyə təşəkkürlərimi bildirirəm.